Qədir gecəsi Allahın rəhmətinin yağdığı, tövbələrin qəbul olunduğu gecədir. Amma istisna bəzi insanlar var, bu gecə Allah onları bağışlamır. O insanlar kimlərdir? Birincisi, o insanlar ki, Quran ki bu gecədə nazil olub, Qurana qarşı hörmətsizlik eləyərlər. Allahın kitabını bir növ məcazi mənada deyək, tafdalayırlar. Yəni, Quran baxmayaraq ki, insanların hidayəti üçün nazil olub, bugün Quran-ı Kərim yalnız yas mərasimlərində, yalnız qəbirsanlıqlarla məhdudlaşıb. Halbuki Quran diri qəlbləri diriltmək üçün göndərilib. Quran ölülər üçün göndərilməyib. Quran dirilər üçün göndərilib. Bəli, ölülərimizə də biz onları oxuyuruq, onların ruhunu şad eləmək üçün və həmçinin Quran oxumaqla biz elədiyimiz, aldığımız savabı öz ölülərimizə ehsan eləmək üçün oxuyuruq. Bu başqa bir mövzudur. Amma birinci insan gərək insan üçün hidayət olan bu kitabı oxusun və onunla əməl eləsin. Biz ki, Qədir gecələrində Quranı başımıza qoyuruq, elə bunun mənası da budur ki, yəni ilahi sənin əmirlərinə tabiyyik və başımızın üzərində gəzdiririk. Odur ki, bu gecə Quranı qarşılamaq gecəsidir. Bu gecə biz Quran oxumalıyıq, Quranla tanış olmalıyıq. Ən azından ərəb dilində bilməyənlər tərcüməsini oxumalıdırlar. Odur ki, yəni birinci o insanlar bağışlanmaz ki, Qurani kərimə etinasızlıq eləsinlər. İkincisi, insanların haqqına girsinlər, xüsusilə valideyn haqqına. Hədislərdə var, Qədir gecəsi insan gələ namaz qıla, oruç tuta, ibadət eləyə, göz yaşı tökə, ağlaya, amma valideynini incitsə, valideyn ondan narazı olsa, Allah onun günahlarını bağışlamaz. Qədir gecəsindən bir pay aparmaz. Yəni, gərək biz valideynlərimizi özümüzdən razı salaq. Üçüncü qohumlardır ki, gərək biz qohumları da özümüzdən razı salaq. Hədislərdə var, Sirat körpüsünün ilk sorğu sualı sile-i rəhimdir, yəni qohumlarla əlaqələr barəsindədir. İnsan əgər qohumlarla münasibəti kəsibsə, o Sirat körpüsündən keçə bilməz. Qohum haqqı, qonşu haqqı, valideyn haqqı, adi bir insan haqqı ki, biz onlarla ünsiyyətdəyik, müəyyən iş yerində, müəyyən dostluq münasibətimiz var. Haqqunnaz çox böyük məsələdir. İnsan haqqı, Allah buyurur ki, insan namaz qılan deyil, müəyyən bir müddətdən sonra tövbə eləyir, gəlir namaz qılır, mən onu bağışlayıram. Oruç tutur, namaz qılmır, sonradan namaza başlayır, mən onu bağışlayıram. Zəkat vermir, sonra zəkat verir, xums verir və s. Yəni, haqqullah olan, yəni öz haqqım olanlardan keçirəm. Amma insan haqqından keçmirəm. Qırdığımız bütün qəlblərin, incitdiyimiz bütün insanların ahı bir gün bizim bədbəxt olmağımıza səbəb olacaq. Mümkündür bu dünyada hiss olunmasın, ahirətdə, qiyamət günündə bilməliyik ki, bir gün göz yaşına səbəb olduğumuz insanların haqqına girdiyimiz, incitdiyimiz insanların ahı bizi tutmalıdır. Odur ki, haqqunnasa, insan haqqına, cəmaatın haqqına riayət eləyək, onlarla halallaşaq. Hədislərdə var, insanlar gərək bir-birlərini bu gecələrdə halləsinlər ki, Allah da həmin insanları bağışlasın. Odur ki, bir-birimizlə çətin tutmayaq, bu gecə deyək ilahi, biz bütün insanları, bizə pislik eləyən, şəxsi mənada pislik eləyənlər insanları bağışladıq, sən də bizim günahlarımızı bağışla. Amma o insanlar ki, ev yıxırlar, insanlara daha çox zülm eləyirlər, falçılıqla, pisliklərlə məşğul olurlar. Onlar nə qədər də yaxşılıq eləsələr, bu aylarda, bu qədir gecələrində Allah onları bağışlamır. Odur ki, nə qədər şeytanın yolundasan, nə qədər şeytan istəyən əməlləri yerinə yetirirsən, bir o qədər də şeytan səni bağışlasın. Şeytan da səni bağışlaya bilməz. Şeytanın özünün bağışlanmağa möhtacı var. Odur ki, ehtiyacı var. Odur ki, insanlar gərək bu gecələrdə insan haqqına girməkdən, pisliklərdən çəkinsinlər. Allah bizi bu gecələrə xatir
Əfv eləsin, bağışlasın, tutduğumuz oruçları, qıldığımız namazları, etdiyimiz bütün duaları bu gecənin, xüsusən cümə axşamı gecəsidir, sabah cümə günüdür, müqəddəs cümə günüdür, bu yəni fəzilətli gecədə bizlərin günahlarını əfv eləsin. Vəssalamu aleykum və rahmetullahi və barakatuhu.